Gizir Vahid Alıyev 31 illik ömrünün 11 ilini hərbiyə həsr etmişdi. Əslən Daşkəsən rayonundan olan qəhrəmanımız tankçı, daha sonra tank komandiri kimi fəaliyyət göstərib. Hərbidə qüsursuz xidmətlərinə görə təltif edilib. İki oğul yadigarı olan Vahid müharibəyə yollananda ailəsinə bununla bağlı heç nə demir. Deyir ki, təlimlərə qatılacağım. Sizinlə əlaqə saxlaya bilməyəcəm. 30 günü telefonla danışanda uşaqlardan dedi özündən müğayyət ol, uşaqlardan ehtiyatlı ol. Elə ad boy verdi telefonu. 30 günü də şəhidlik zirvəsinə ucaldı. 29 günü yaralanıb. Amma yenə qabağa gedib. Deyiblər hospitalda yatmağını, o deyib yox, döyüş yoldaşlarım qabaqdadır, mən də gedirəm qabağa. Yaralı olsa da amalından, vətənə olan sevgisindən çıxdığı yoldan dönməyən Vahid, Füzuli uğrunda gedən ağır döyüşlərdə xüsusi şücayət göstərir. Tankının ard-arda vurulması nəticəsində şəhidlik zirvəsinə ucalır. Döyüş əməliyyatlarında şəxsi igidlik və şücayət nümayiş etdirdiyinə görə, ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə medallarla təltif edilir. İnsan bir yoxluğunun hissini keçirəndə, qəlbi ağrıyır. Bir də belə fikirləşirəm ki, iki övlad qoyub gedib, qəhrəmanlıq göstərib. Bugün onunla biz fəxr eləyirik. Onun timsalında bütün şəhidlərimizlə fəxr eləyirik ki, onlar bizə bu xoşbəxtliyi belə torpaqlarımızın qayıtmasını yaşatdılar. Şəhidimizin oğulları onun yoxluğunu hər an hiss edərək böyüyəcəklər, lakin atalarının qəhrəmanlığı ilə hər zaman fəxr edəcəklər. Buna görədir ki, hələ birinci sinifdə oxuyan Abbas sinif yoldaşları ilə fəxri xiyabana qürurla gedir. Atasının timsalında bütün şəhidlərimizə sevgisini ifadə edir. Hər şəhidim bir mələkdir, Qarabağ qayıtsın mübarəkdir, Qarabağ mərd oğullar döndü bələn sir oldu, hər qəsi, hər bir tası bir oldu. Röya Qarabağlı, Zaur Dadaşov, Xəbərlər.